Şahdağ Milli Parkı Qəbələ bölməsi Mucuq şəlaləsi. Şəlaləni görmək üçün əvvəlcə maşınla Laza kəndinə, daha sonra oradan 6 kilometr piyada Dəmrəparan çayının yatağı ilə piyada hərəkət etmək lazımdır. Və gəlib bu gözəlliyi görmək sizə qismət olar. Yol boyu gəldikcə sağ-sol çay yatağının sıldırımları eroziyaya uğramışdır. Bəzi hissələrdə meşə bərpası getmiş və eroziyanın qarşısını almışdır. Şəlalənin təxminən hündürlüyü 70-80 metrdir. Bu ərazinin Mucuq şəlaləsi adlandırılmasının səbəblərindən biri də bu ərazidə əvvəl ta qədimdə Mucuq kəndi yerləşmişdir və həmin kəndin adından buranın adı götürülmüşdür. Qayanın o tərəfində həmin kəndin qalıqları və qəbristanlıq yerləşir. Gəlin, gözəlliyi görün və zövq alın.